Alo. He. He bre. Ne teyit edeyim? Ayetim ona dinlen pridelini bilsin. Her her ona dinlen pridelini bilsin. Gelip oranı şumun liyerem başı üstüne. Ne bir tane tanış var da yüzden geçmedim. Çağırdı ki gel bir iki tane söz soracağım sana. Bakın ne diyor, bu yola benim gelmem. Yakış mı? Yakış. Eşidirem bre. Salam meleğim. Necə sənə varlayam? Özümü təqdim edeyim də, deməli adım Turaldır. Mənə dostlar, tanışlar hamı mənə Külək Tural, Asfijeti də deyirlər, düzdür, Külək Tural deyirlər əksəriyyəti. Külək də ona görə deyirlər ki, yəni bu, mən biraz, yəni qoldan biraz güclüyəm mənim, yəni adım zadım çıxıb ki, böyle konkret davam zadım var da, sən bəlkə eşidərsən, Külək Tural deyilə tanıyacaqsın. Yəni səni tanıtacaqlar da Külək Tural kimdirsə. Amma ona görə yəni yumruq uzadanda mənim yumruqlarımı biraz görmək olmur. Başa düşdün? Yəni bu riskli kinolarına çox baxmışam da ondan biraz yəni keçib mənə. Ona görə mənə biraz Külək Tural deyirlər. Aspiritildə yəni şey yəni duxu biraz şirin duxlar istifadə edirəm. Ona görə aspiritil deyirlər mənə. Salam mələk. Bir dəqiqə bağışlı zəng gəl. Alo. Deməli başı salanda sənə nətər deyil. Deməli oradan dönürsən sola. Döndün. İndi bir sağa bax. Sağa, sağa. Ya bu orada olmalı. Oldu, oldu. Hələli, sağ ol. Alo. Ha. Ha, razı. Pul. Qadananın pul söhbəti ilə mi? Çünki bir dəqiqə məndə çox vəziyyət dəhşətli dərəcədə pisliyəm. Dəhşətli dərəcədə vəziyyətim pisliyəm. İnansın cilimdə bax hal-hazırda bir qəpiyim də yoxdur. Allah haqqı deyirəm bir qəpiyim yoxdur. Dollardır, qəpiyim yoxdur. Ya dollar var ya, prosta indi bəzi işlər də var da, onları da görməliyəm. Sonra danışarım da, indi baxım nədir, bir nəfər var o çağırır mənə, baxım görə nə deyir. Mən yığaram da onda sonra sən. Yaxşı. Adım İbrahim deyil, amma mənə seriozna divijeniyalı iliş deyil. Seriozna deyirlər, divijeniyalı deyirlər. Heç bir oğlan mənə deyilməz ki, yəni bu... İbiş ni seriozni divizyeni eləyir, pridildən kənara etiketliyir, palojnasını bilmir, başa üstündə elə bil ki, divizyeniyalı hərəkətlərə mən baxıram, yəni divizyeniyalara mən baxıram, yəni bu zonada və bratqalarla da arada bir bizim zonamız var da, elə oran akvijeniyalı, elə qəpidən nədən düzgərir bir sigaret alır, elə bir dənə, iki dənə, mən də belə yəni, Jizin babatdır da, babat jizin yaşayıram da, başa düşdüm də. Elə indi də yeti idi, yeti. Adını demirəm, indi reklamda da tanıyarlar da, indi baxma, indi bratqalar mənə oradan baxır. Yeti mənə deyir ki, bir dənə divizyeniya tapmışam, babat pul var, 1 manat verəsidir, babat pul var, indi bir dənə də divizyeniya olsa, bir şey taçqalıq seyyətimiz var da, indi gün təzə başlayır.
Yani belede de yani baba çizin yaşıyorum. Yani bıratkalarla da biraz da indi buradan çıkın. Mənim işim çoxdur ümumiyyətlə. Yani dava da ki ad çıxartmağına çıxartmışam. Bədəndən zaddan bilinir de mən yani uzun müddət idmanla məşğul olmuşam. Güləş üzrə çempion da olmuşam. YouTube'da yazıp bakarsan o 3 saniyede uduzma. Həmin o videonu demirəm. Yani ondan sonra uca daha çempion oldum da. Neyse çempion olmuşam bütün kartalarda bilirəm de. Yani güləşin bütün kartalarını hansı kartanı söylüyorum yani bilirəm. Belə özümdə narıncı kəmərəm. Güləş üzrə. Bir de ki ben belə olmağıma baxma. Düzdür indi taksi sürürüm ama əvvəl qəşəng bizneslərim zadım olub, obyektlərim olub. 3 tane obyektim var idi. Deməli biri Targov'da idi. Biri Sumun yanında idi, Sumun içində idi. Biri də ki, şeydə, Paris'də idi, Paris'də. Prosta Sroşnu, Vajnu pul lazım oldu. Ona görə yəni mənə sattım. Birini sattım da. O, ən ucuzu şeydəki, o Sumun içindəkini sattım. O bislərdəki dostum var idi. Xeyxaxam da, neyini yeməyi bırak. Verdim ona. İndi axı pis yaxşı. Olmaqla indi Galinvagen'dan hər adam taksi vatlıq eləyəmir. İndi məndə Galinvagen'dir. Adım Anardır. İdmanla məşğulam uzun müddətdir. Məni çox adam tanıyır. Yəni həm ərazilərdə. Yəni mən yaşayan ərazilərdə demiyorlar hamı tanıyır məni. Belə yəni sadə bir insana belə də heç özümdən razılığı zat da yoxdur, çox sadə insanam da. Prosta indi sualları zadaya şey yarımçıq saxlayıb səndən bir dənə söz soruşam. Burada ayaq tuvaleti ardadır, ayaq tuvaleti. Soldadır, yoxsa sağdadır? Sağda. Mən indi bu tərəfdən geçsəm yaxşıdır, yoxsa bu tərəfdən? Yaxşı, onu bu tərəfdən gələcək. Çox soğuk. Açıqı belə deyim də, Burad. Mən bəzi qaqa tipləri var. Elə bil ki, belə mışdıq eləyirlər də, nətər başlamış, yəni mışdıq eləyirlər. Mənə atrala söhbət edir. Deyirəm, Burad, bir dənə sigaretindən olar, deyir, bir dənə də, nə olsun bir dənə də, ver də, nə olar ki? Biraz atrala söhbət eləmək, yəni, nisiriyozla da başa düşdür. İndi bugün səndədir, sabah indi məndə yoxdur, canın sağ olsun. İndi sabah da səndən çəkərik, nə olar ki? İndi yəni belə şeylərdən mən biraz... Burad, nə babat saatim var? Ver də başqa dönüm, ver onu mənə. Sabah səndədir, sən öl. Sabah səndədir, canım üçün sabah səndədir. 06-dan, belləmə 06-dan gəldim. İndi 06, mənə ürəyim çox yumuşadır, Burad. Sən gələdi dostum. Dedi ki, qalim var, yem ver. Mənə 06-ını verim. Mən də ürəyim dözmədi, verdim Galinvagen'i. İndi hələ 06 da pis deyil ki, pisdir benim 06. Hər adam dostumun da düzdür, amma ki, yəni, hər adam 71'in 06'sını sürə bilmir ki. Düzdür, biraz çürükləri var, amma yəni yaydır da, yaxşıdır. Havazat işləyir, kondisioner də olmasa, çürüklərdən hava işləyir, yaxşıdır. Bayağı dediyim kimi, biznesmen olmuşam mən. Çox adama, yəni, yatırım eləmişəm. Əvvəl Türkiyədə də yaşamışam bir ara. Bu Acun var ya, Acun İlicalı. Yəni o televiziya açmağına mən kömək elədim də açıq, yalan nə deyim. Bu